Hər vaxtınız xeyir, efirdə dünyada və ölkədə baş verən mühüm iqtisadi xəbərlərlə Economics studiyada Nurlan Əliyevdir. Son bir ildə Doing Business-in 10 indikatoru üzrə sıçrayışa bərabər islahatlar aparılıb. Bu fikirləri İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlı səsləndirib. Qurumun rəsmisi bildirib ki, son bir ildə vergilərin ödənilməsi sahəsində irəliləyişlər olub. Əlavə dəyər vergisinin geri qaytarılması müddəti 45 gündən 20 günə endirilib. Görmükdə yaşıl dəhliz və dünyada ilk dəfə olaraq Azərbaycanda onlayn vahid ixrac ərzəsinin tətbiqi mühüm Doing Business-in islahatlarındandır. Kreditlərin əldə olunması indikatoru üzrə də islahatlar həyata keçirilib və özəl kredit bürosunun yaranması və daşınar əmlakın yüklülüyü reyestrinin yaradılması kreditlərə zəmanət fondu ilə birlikdə çox gözəl bir üst buzaq təşkil edir ki, bax, bu üst buzaq ümumilikdə Azərbaycan sahibkarlarının maliyyə çıxış imkanlarını daha da yaxşılaşdıracaqdır.